Gəlib pulağımızdan qurbağa, nə bilim qurbağanın balası, ilan. İlan, ilan, hər şey çıxır. Papəsiyəl yağaşlaşdır, ay Rəhman. Ala, ver, ala. Saxla elə. Hadi bax, buna görə də. Getməyir özə, palçıq dolub. Palçıq dolub. Bax, bax, qız, bax. Kənd cəmatı gəlir 3 gündən, 5 gündən bir təmizləyir növbə növbə. Hələ nə səhət deyirəmdilər orada. Yağış yağından, su artından gəlir palçıq dolub. Neynə maska, maska var. Mən Eltimgildə ilan düşübdü. Ölü ilan, qurbağanın qıçı düşübdü. Mal var, qara var, toyuq, cücə var, hər şeyi su daşıyırıq. Yəni qablarımız bomboş qalır, suya gedirik, 2 saatlarla gözləyirik suyun yanında, günün altındakı su gəlcək, su dolduracaq. Başının da xəbəri var hamından. Niyə yoxdur ki, güya bizə artisan keçirdilər, niyə keçmədilər, keçsinlər də. Alıb o cibləri doldurmaqla döyür ki. Deyəndə ki, deyir ki, valla suyun bol yeri sizdədir. İçməli sudur mu ki? Belədir bax, deyil. Palçıq. Hələ babat gələn vaxtıdır. Yağış olanda lap çəpəl gəlir. Sapsarı su. Lilli. Çirkab, elə çəpəl sular gəlir. Hələ indi yağış yoxdur, biraz təmizdir. Burada bərkə bir 20-30 aylı olar bu vəziyyətdədir. Hər gün su kəsilir, biz kəsiyik, onlar gəlir, dava eləyir, onlar aparıb gedir, biz dava eləyirik. Həm də şey, biz şikayət, bir dəfə şikayət eləmişik icra hakimlə, o da gəldi bizə artizan vurdu, artizanı da 50 metr meç vurdu, vurmadı, çıxıb getdilər, elə də təhvil aldı rayon. Hər il yayda gedib deyirik, deyir, su gələcək, olacaq, nə vaxt, sonra nə vaxt olacaq. Hara şikayət eləyirik, kənd sevətinə də demişik, deyir ki, biz bilmərik, deyir, siz deyir, harada deyirsinizsə, mən əgər onu biləyəmsə, mən mütəxəssisin ekiyəm ki, özüm vurduraram da hardasa. Artizan, bizə hocaya qoyurlar ki, deyirlər, gedin, siz yerin deyin, biz də baxaq, görək, hardan lazımdır eləyək. Da mən yerini biləyəmsə, biz mütəxəssisini ekiyik ki, özümüz çəkərik də.